Bu gün dünya şöhrətli azərbaycanlı alim, qeyri-səlis məntiq nəzəriyyəsinin banisi, ixtiraçısı, Kaliforniyanın Berkeley Universitetinin professoru Lütfizadənin 95 yaşı tamam olur. 1921-ci il fevralın 4-də Bakıda dünyaya göz açan Lütfi Rəhimoğlu Ələsgərzadə ibtidai təhsilini 16 saylı orta məktəbdə başa vurub. Uşaqlıq illərinin xatirəsi yaşanan doğma Bakımıza, Azərbaycana olan bağlılığı, böyük sevgisi onun bütün çıxışlarında öz əksini tapır. Bildiyiniz kimi, mən uzun illər öncə Bakıda anadan olmuşam. Lakin Azərbaycan, Azərbaycan insanları, Bakı şəhəri həmişə mənim ürəyimdə olublar və bu ömrümün axırına qədər davam edəcəkdir. Bakıda yaşayan çoxlu sayda dostlarım var. Ölkənin savadlı və bacarıqlı rəhbərliyinə böyük hörmətim və rəğbətim var. Azərbaycan çox şanslıdır ki, onun rəhbərliyində olan şəxslər çox ağıllı, fəal və təşəbbüskardırlar. 1932-ci ildə Ələsgərzadələr ailəsi ata-baba yurdu Cənubi Azərbaycana köçmək məcburiyyətində qalır. Burada orta təhsilini başa vuran Lütfizadə Tehran Universitetinin elektrik mühəndisliyi fakültəsinə daxil olur. Bu təhsil ocağını da müvəffəqiyyətlə başa vurduqdan sonra 23 yaşında Amerika Birləşmiş Ştatlarına gələrək təhsilini Massachusetts Texnologiya İnstitutunda davam etdirir. Onun dünya elminə məlum olan 6 mühüm nəzəriyyəsinin bünövrəsi də elə burada qoyulub. 1944-cü ildən 59-cu ilədək Massachusetts Texnologiya İnstitutunda və Columbia Universitetində magistr, doktorluq elmi dərəcələrini alır. Həmin ildə Berkeley Universitetində fəaliyyət göstərir, 63-cü ildən isə elektrik mühəndisliyi və kompüter elmləri kafedrasına rəhbərlik edir. Lütfizadəyə dünyada şöhrət qazandıran və istehsalatda geniş tətbiq edilən, eyni zamanda dünya elmində inqilab hesab olunan qeyri-səlis məntiq nəzəriyyəsidir. Alimin 51 il öncə işləyib hazırladığı sözügedən nəzəriyyə bir çox şirkətlərə böyük nüfuz qazanmaq və yüksək gəlir əldə etmə imkanı yaradıb. Alim eyni zamanda təəssüratlar, sistemlər, sözlə işləyən kompüter, optimal süzgəclər nəzəriyyələri kimi dünya elminin inkişafında, onun yeni əsaslar üzərində qurulmasında mühüm rol oynamış elmi kəşflərin müəllifidir. Onun haqqında müasir elmi karifeyi Dünya dahilərsiz yaşaya bilmir adlı kitablar yazılıb. Uzaq və yaxın Lütfizadə sənədli filmi çəkilib. Lütfizadə İrsi və Sünni İntellekt Assosiasiyası Lütfizadə adına Beynəlxalq Müasir Elmlər Akademiyası yaradılıb. Yaponiyanın elm adamlarına verdiyi ən yüksək mükafat Honda mükafatı ilə təltif olunub. Alimin məşhur vəziyyətlər fəzası, dinamik sistemlərin idarə olunma və müşahidə olunma nəzəriyyələri müasir idarə etmə elminin əsasını təşkil edir. Amerika Birləşmiş Ştatlarının Milli Kosmik Tədqiqatlar Mərkəzi NASA bu nəzəriyyələr əsasında idarə etmə sistemlərini tədqiq edir, layihələndirir və tətbiq edir. Dünya şöhrətli alim sonuncu dəfə Bakıya 2008-ci ilin noyabrında Bakutel Beynəlxalq Telekommunikasiya və İnformasiya Texnologiyaları sərgi və konfransında iştirak etmək üçün gəlib. O, Azərbaycan Milli Elmlər Akademiyası rəyasət heyətində təşkil olunan tədbirdə iştirak edib, ona elmdə göstərdiyi xidmətlərə görə Milli Elmlər Akademiyasının fəxri diplomu təqdim olunub. Ölkəmizdə baş verən heç bir hadisə, elm, təhsil, informasiya texnologiyaları sayəsində həyata keçirən layihələr alimin diqqətindən yayınmır. Azərbaycanda baş verənlər hər zaman mənə maraqlı olub. Bununla bağlı öz fikir və müşahidələrimi sizinlə bölüşmək istəyirəm. Azərbaycanın yerləşdiyi regionun qeyri-stabil olmasına baxmayaraq, Azərbaycan yeganə ölkədir ki, bu qeyri-stabillik ona təsir etməyib. Azərbaycan iki xüsusiyyətə malik olmaqla çox şanslıdır. Birinci, savadlı və uzaqgörən rəhbərlik, bacarıqlı insanlar və təbii ehtiyatlar, xüsusilə neft və qaz. Bu sərvət Azərbaycanı çoxlu təşəbbüslər irəli sürməyə sövq edib. Bunlardan biri 2013-cü ilin Elm, İnformasiya Texnologiyaları ili elan olunmasıdır. Kosmosa çıxış, yay Avropa oyunları, Avroviziya və digər təşəbbüslər Azərbaycanı dünya miqyasında tanıtdırır.
Hazırda Yaponiyanın Mitsubishi, Toshiba, Sony, Canon, Sanyo, Nissan, Honda və digər nüfuzlu şirkətləri qeyri-səlis məntiq texnologiyasına foto-video kameralar, paltaryuyan maşınlar, vakum kimyəvi təmizləyiciləri istehsalında, avtomobillərin, qatarların, sənaye proseslərinin idarə olunmasına geniş istifadə edirlər. Lütfizadə hazırda Berkeley Universitetinin elektronika kafedrasının müdiridir. O, bu ali təhsil müəssisəsinin ömürlük professoru seçilmiş yeganə şəxsdir. Yaşının bu müdirik çağında da böyük əzimlə çalışır. NASA-nın və NATO-nun aparıcı mütəxəssisidir. Berkeley şəhərində alimin adını daşıyan İnstitut Zadə Zift İnformasiya Texnologiyaları İnstitutuna rəhbərliyi edir. Alman alimi Max Planck'dan sonra dünyada ikinci alimdir ki, sağlığında həm özünün, həm də nəzəriyyəsinin adını daşıyan elmi mərkəz mövcuddur. Bir çox dünya akademiyalarının üzvü olan Lütfizadə, çoxlu sayda mötəbər cəmiyyətlərin və fondların mükafatlarına layiq görülmüş, medallarla təltif edilmişdir. Onlarla xarici dövlət və ictimai təşkilatların fəxri doktorudur. Dünya şöhrətli alim, həmçinin Amerika Birləşmiş Ştatları Milli Mühəndislik Akademiyasının, Rusiya Təbiət Elmləri Akademiyasının üzvü, fəxri akademiki seçilmişdir. Azərbaycanın işıqlı gələcəyinə inanan Lütfizadə, elmin, informasiya texnologiyalarının inkişafı ilə bağlı tövsiyə xarakterli fikirləri ilə də bölüşüb. Mən bilirəm, hökumət ölkəni informasiya-kommunikasiya texnologiyaları üzrə huba çevirmək istəyir. Lakin, öncə də qeyd etdiyim kimi, əsas məsələ rəqabət qabiliyyətliliyinin artırılmasıdır. Azərbaycanın gələcəyi ilə bağlı mən optimistəm. Mən əminəm ki, Azərbaycan hökuməti yaxın gələcək üçün elmin, xüsusilə də informasiya texnologiyalarının inkişafı üçün əlindən gələni edəcəkdir. Mən sizlərə bir daha ən xoş arzularımı çatdırıram və öncə dediyim kimi, Azərbaycan və Azərbaycanın insanları həmişə qəlbimdə olublar və olacaqlar. Azərbaycan, onun rəhbərliyi və gələcəyi barədə fikirlərimi bölüşmə imkanını mənə verdiyinizə görə təşəkkür edirəm. Dünya şöhrətli alimi doğum günü münasibəti ilə ürəkdən təbrik edir. Ona can sağlığı, yeni nailiyyətlər arzulayırıq. Xatirə Cabbarzadə, Sənan Salmanov, Elm TV.